Salam, efirdə xəbərlərdir. Gəncədəki 49 metrlik torta çoxlarına yaxınlaşmağa icazə verilməyib. Dekabrın 24-də İlham Əliyevin ad günü münasibəti ilə Gəncə şəhərində yerli icra hakimiyyəti və şəhərin iş adamlarının hazırladığı tort kəsilib. Ötən ildən fərqli olaraq polis bu il əhaliyə tortdan kəsib götürməyə icazə verməyib. Tortu cəmaata polislər özləri paylayıb. Çəkisi 12 ton, uzunluğu 49 metrlik tort Gəncənin mərkəzi meydanında kəsilib. Torta sərf olunmuş vəsait açıqlanmır. Tortun hazırlanması ideyası şəhər icra hakimi Eldar Əzizov aiddir. Bu ənənə artıq 4 ildir davam edir və hər il prezidentin yaşına uyğun olaraq tortun uzunluğu 1 metr artır. Gəncədə hicab yasağına etiraz aksiyası keçirilib. Dekabrın 24-də Gəncədə Şah Abbas məscidinin yaxınlığında 100-dən çox dindar etiraz aksiyası keçirib. Onlar orta məktəblərdə hicaba qadağa qoyulmasına etiraz ediblər. Aksiyacılar Allahu Əkbər şüarı səsləndiriblər. Dindarların aksiyasını polislər dağıdıb, qadınlarla da kobud rəftar edilib. Polis aksiyada 10-dan çox adam saxlayıb. Onların sonrakı tali ilə bağlı hər hansı açıqlama verilməyib. Polis hadisə yerində olan Azadlıq radiosunun əməkdaşı ilə də qaba rəftar edib. Onun çəkiliş aparmasına imkan verilməyib. Bakıda tarixi binaların birində yanğın baş verib. Bakının Səbai rayonunda keçmiş travmatologiya xəstəxanasının binasındakı yanğının qısa qapanmadan baş verdiyi bildirilir. Hadisə yerinə 20-dən çox yanğın söndürən maşın cəlb olunub. Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev deyir ki, tıxaclar texnikanın hadisə yerinə gəlməsinə çətinlik törədib. Buna baxmayaraq yanğının qarşısı alınıb. Nəticədə 2 nəfər yanğın söndürən xəsarət alıb. Yanğının qonşu binalara keçməsinin qarşısı alınıb. 50-yə yaxın sakin evakuasiya edilib. Bu ilin avqustunda travmatologiya xəstəxanasının binası boşaldılaraq təmirə bağlanıb. Xəstəxana isə fəaliyyətini dayandırıb. Məcburi köçkünlərin yeni köçü, yenə də daş evdən dəmir vaqona. Avtovağzal metro stansiyasının tikintisi ilə əlaqədar Bakı avtovağzalının yaxınlığında yaşayan məcburi köçkünlər buradan köçürülür. Onlara yaxınlıqdakı vaqonlarda yaşamaq təklifi olunur. Nəsiz çadırda biz yaşamışıq. Dəmir vaqon qoyub yaşamışıq. Sonra qəpik-qəpik, manat-manat biz yığıb burada ev deymişik. Gəlib gündə deyir ki, ev zəbt elədiyin torpaqları boşalt. Lan birində iyindən zəhərdir da. Bax bu körpə uşağı mən nə tər aparım olan birinin içinə. Ərazidə 70-ə yaxın ailə yaşasa da, hələ ki onlardan 12-sinə söküntü ilə bağlı Bakı metropoliteni tərəfindən yazılı bildiriş verilib. Sakinlərə kompensasiya ödənilməsi nəzərdə tutulmayıb. Qaçqınlarla və məcburi köçkünlərlə iş üzrə Dövlət Komitəsinin rəsmisi deyir ki, vaqonlarda yaşayış müvəqqətidir və əhali üçün ayrıca bina inşa olunur. 5-6 aya təhvil veriləcək. Sakinlər isə deyir ki, aldıqları xəbərdarlıqdan təxminən 1 il keçir. Bu müddət ərzində onlar üçün ev tikilməyibsə, 5-6 aya necə tikiləcək? Təxminən 100 milyon dollara başa gələn Bakı-Şamaxı yolunu yamaqlar bəzəyir. 2009-cu ilin noyabrında istifadəyə verilən Bakı-Şamaxı yolunun müxtəlif hissələrində 4-cü dəfə təmir işləri aparılıb. Yolda yamaqlardan başqa ağır maşın texnikasının izləri də qalıb. Milli büdcə qrupu ekspertləri yolun 10-cu kilometrinə dək baxış keçirmişlər və magistralın standartlara cavab vermədiyini, onun yalnız 3 il davam gətirəcəyini proqnozlaşdırmışlar. Lakin indi ekspertlər bu yolun nəinki 3 il, heç bir ildə davam gətirməməsini külli miqdarda yeyintilərə yol verilməsi ilə izah edir. Bakı-Şamaxı yolu Akur şirkətlər qrupu tərəfindən inşa edilib. Prezident İlham Əliyev yolun açılışı zamanı inşaatçılara bildirib ki, yol çox keyfiyyətli tikilib və onun çox xoşuna gəlib. Hətta ölkənin digər yollarının da bu səviyyədə olmasını istəyib. Hindistan fillərini görmək üçün dünyanın o başına getmək lazım deyil. Bakıda 10 manata bilet almaq kifayətdir. Evdə sirkə gedəcəkləri vaxtı biletin qiymətini müəyyən edənlər Bakı Dövlət Sirkinin kassalarının qarşısında fikirlərini dəyişməli olurlar, çünki biletlərin əksəriyyəti satılıb. Intersirk 2 tamaşasında Rumıniya, Polşa, Rusiya, Belarus, Tanzaniyadan sirk artistlərinin hazırladığı proqram göstəriləcək. Proqramın bir özəlliyi də Hindistan fillərinin iştirakıdır. Tamaşa dekabrın 24-dən yanvarın 10-una qədər keçiriləcək. Biletin qiyməti 4 manatdan 10 manata qədərdir. Alıcılardan bəzisi biletlərin qiyməti ilə razılaşmır. Üstə var yaxın günləri, olar damısı bahalı biletlər var, 10 manatdan şahidir ki. Bakı Dövlət Sirkinin mətbuat xidmətinin rəhbəri Mahir Ümbədov deyir ki, dünyada ən ucuz sirk biletləri 20 dollardan başlayır, Azərbaycanda isə 2 qat ucuzdur. Sağ olun, saytı dəyişməyin.